Badamlı. Adı ve dadıyla. Tabii mineral sifre suyu. Qarabağda hərbi əməliyyatları davam etdirən Azərbaycan ordusu bütün istiqamətlərdə erməniləri dalana sıxışdırıb. Allah əskərlərimizi müvəffəq eləsin. Qələbə xəbərlərini alaq. Amin yazan əlləriniz var olsun. Yeni Sabah Türkiyə mediasına istinadən xəbər verir ki, Ermənistan silahlı qüvvələri Qubadlı istiqamətində tam geri çəkilib. Məlumatlara görə, erməni hərbiçiləri bir neçə mühüm yüksəklik və mövqeyləri itirərək Azərbaycan əskərinin qarşısında qaçmağa başlayıb. Düşmənin xeyli sayda itki verdiyi bildirilir. Başqa bir məlumatda isə qeyd edilir ki, Xocavənd rayonunda da erməni hərbi birləşmələr Azərbaycan ordusunun zərbələri nəticəsində geri çəkilməyə məcbur olublar. Bildirilib ki, hazırda həmin istiqamətdə vəziyyət ermənilər üçün olduqca vahiməlidir. Qeyd edilir ki, erməni silahlı qüvvələri faktiki olaraq mühasirəyə alınıb. Onların mərkəzi qərargahla əlaqəsi tamamilə kəsilib. Bugün səhər saatlarında Azərbaycan Müdafiə Nazirliyi məlumat yayaraq, düşmənin Xocavənddə ciddi itkilər verdiyi, yolların bağlı olması səbəbindən dəstək ala bilmədiyini vurgulamışdı. Ermənistan Müdafiə Nazirliyi də bəyan etdi ki, Xocavənd şəhəri bugün səhər saatlarından etibarən Azərbaycan ordusunun müşahidəsi altına düşüb. Yaşasın Azərbaycan əskəri!